Biləsuvar rayonunda yol nəqliyyat hadisəsi baş verib. Belə ki, hadisə Biləsuvar-Bəhramtəpə avtomobil yolunun rayonun Səmədabad kəndindən keçən hissəsində qeydə alınıb. Kənd sakini 1979-cu il təvəllüdlü Emin Baxışoğlu Quliyev idarə etdiyi Kia Rio markalı minik avtomobilini aşırıb. Qəza nəticəsində sürücü və onun sərnişini Bərdə rayon sakini 1958-ci il təvəllüdlü Qulu Qurbanoğlu Qasımov hadisə yerində həyatını itirib. Faktla bağlı araşdırma aparılır.